Noyabrın 16-sında Sumqayıt səfəri çərçivəsində prezident İlham Əliyev dəmir yolu vağzalı kompleksinin açılışında iştirak etdi. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov Sumqayıt stansiyasının tikintisi, Bakı-Dairəvi, Ləkiqəbələ, Astara-Astara dəmir yolu xətlərinin çəkilişi ilə bağlı indiyədək görülən və bundan sonra layihələrdə nəzərdə tutulan işlər barədə dövlət başçısına ətraflı məlumat verdi. 3 mərtəbəli Sumqayıt dəmir yolu vağzalının sahəsi 5.5000 kvadratmetr idi. Binada gözləmə zalı, bilet kassası, məlumat bürosu, server otağı əşyaların saxlanması kamerası yaradılıb. Yaxın günlərdə burada ticarət mərkəzinin istifadəyə verilməsi planlaşdırılır. Bundan əlavə stansiyada 7 yol yenidən qurulub və çəkilmiş ümumi dəmir yollarının uzunluğu 5020 paqometrdir. Kompleksdə 12 yol dəyişən quraşdırılıb, uzunluğu 43 metr olan yeraltı piyada keçidi və platformaya yeraltı çıxış keçidi inşa edilib. Prezident İlham Əliyev Sumqayıt-Bakı marşrutu ilə hərəkət edən sərnişin qatarı ilə Bakiyə gəldi. Qeyd etdik ki, son illərdə lokomotiv və vaqon parklarının yenilənməsi və digər sahələrin müasir tələblər səviyyəsinə çatdırılması istiqamətində İsveçiyanın Stadler Rail Group şirkətindən Kiss markalı iki mərtəbəli elektrik qatarı alınaraq gətirilib. Həmin qatarlar 2015-ci ildə Bakı-Sumqayıt marşrutu ilə hərəkətə buraxılıb. Saatda 160 km sürətlə hərəkət edən və 4 vaqondan ibarət olan 2 sistemli elektrik qatarlarının hər birinin ümumi sərnişin tutumu 700 nəfər oturacaq lərin sayı isə 367-dir. Bakı dəmir yolu vağzalına gələn prezident İlham Əliyev burada 2016-cı ildən bəri alınmış yeni sərnişin qatarları, lokomotivlər və müxtəlif dəmir yol texnikalarına baxdı. Evolution seriyalı teplovoz Qazaxıstan istehsalıdır və saatda 120 kilometr sürətlə hərəkət edir. Sabit cərəyanla işləyən lokomotiv isə Gürcüstanda istehsal olunub və sürəti saatda 100 kilometrdir. Dövlət başçısına Alstom Transport 2 sistemli sərnişin lokomotivi də təqdim olundu. Bu lokomotiv sabit həmçinin dəyişən cərəyanla işləyir və saatda 160 kilometr sürətlə hərəkət edir. Bütövlükdə Avstria Siya Çexiya və digər ölkələrdən alınan yeni lokomotiv və avadanlıqlar təmir, tikinti və investisiya proseslərinin tamamilə avtomatlaşdırılmasına və mexanikləşdirilməsinə imkan yaratmaqla dəmir yollarında daşımaların təhlükəsizliyini gücləndirəcək, xüsusilə də sərnişinlərə xidməti daha yüksək səviyyəyə qaldıracaq.